döyüş qardaşlığı üzvləri əvvəlcədən edilən xəbərdarlıqlara baxmayaraq, Verin Vyoskiparda, yəni Əskiparada taktiki təlimə toplaşdılar. İlk öncə səhər tezdən döyüş qardaşlığının üzvü Avetisyan saxlanıb. Bu barədə döyüş qardaşlığı təşkilatı məlumat yayıb. Məlumatda qeyd olunur ki, bizim anladığımız qədər Ermənistanın hazırki hakimiyyətinin keçirdiyi həbslər heç də bununla məhdudlaşmayacaq. Döyüş qardaşlığına qarşı repressiyalar və siyasi təqiblər davam edəcək. Ermənistanın suverenliyi və erməni xalqının özünü müdafiəsi uğrunda mübarizədə çətinliklər qaçılmazdır. Biz bunu başa düşürük və bilirik. Eyni zamanda biz onu da anlayırıq ki, mübarizənin alternativi yoxdur və buna uyğun olaraq biz istənilən mübarizəyə hazırıq deyə məlumatda bildirilir. Belə ki, döyüş qardaşlığı təşkilatı kəndlərin təhvil verilməməsi üçün insanları müharibəyə səsləyir. Tavuş-Qazax sərhədində demarkasiya prosesinin icrası zamanı Azərbaycan ordusuna qarşı təxribat törətməyi planlaşdırır. Onlar gün ərzində Qazağın yuxarı Əskipara və Bağanıs ayrım kəndlərinə daxil olmağa hazırlaşdıqlarını açıqlayıblar. İrəvan isə artıq bir müddətdir ki, birləşmənin təxribat planları və ictimai çağırışlarından xəbərdardır. Bu səbəblə təxribata mani olmaq və kəndlərin problemsiz təhvil verilməsi üçün birləşməni zərərsizləşdirməyə çalışır. Bu arada döyüş qardaşlığının daha 3 üzvünün Arman Petrosyanın, Taron Simonyanın və Qarik Sarkisyanın da Voskepar'da saxlanıldığı məlum olur. Bu barədə döyüş qardaşlığının Facebook səhifəsində məlumat verilir. Polis vəhşiliyi davam edir. Erməni xalqı qanundan kənar bu hərəkətlərinizə görə sizi vaxt gələcək məsuliyyətə cəlb edəcək deyə bəyanatda bildirilir. Daha əvvəl döyüş qardaşlığı təşkilatının 30-a yaxın üzvünün nəzarətə alındığı bildirilir. Axşamüstü isə döyüş qardaşlığının digər üzvü Rantel Abramyanla əlaqənin kəsildiyi məlum olur. Bu arada polisin İctimaiyyətlə Əlaqələr və İnformasiya Departamentinin rəhbəri Zarzan Qabelyan News Armenia saytına açıqlamasında bildirib ki, silah və döyüş sursatı saxlamaqda və gəzdirməkdə şübhəli bilinən daha 23 nəfər saxlanılaraq ərazi polis bölmələrinə aparılır və əlavə edib ki, saxlanılanların hansı təşkilatın üzvü olmasından onun xəbəri yoxdur. Polisə gətirilən döyüş qardaşlığı üzvlərinin sayı 49-a çatıb. Bu barədə məlumat yayan təşkilat əlavə edib ki, tezliklə polis döyüş qardaşlığı üzvlərini saxlamaqdan bezəcək. Belə ki, yeni-yeni qruplar yaranacaq və saxlanan hər bir şəxsin yerində 3 nəfər peyda olacaq. Bizim mübarizəmiz son nəticədə uğurla yekunlaşacaq. Siz bizi məğlub edə bilməzsiniz, biz daha da güclənəcəyik deyə təşkilat Facebookda yazıb. News Armenia saytı isə qeyd edir ki, döyüş qardaşlığının üzvləri Verin Voskepar'da taktiki təlimə toplaşıblar. Bir gün əvvəl polis onlara Voskepar'a getməkdən çəkinməyi tələb etsə də, bu tələbin heç bir hüquqi əsası olmadığını əsas gətirən qrup üzvləri bu tələbi rədd ediblər.